Evləri sökülən Sovetski sakinləri, baxın, ocaq qalıyıb. Yanıblar ocağın qabağında. Əliyev Yaşar Gülbəloğlu, Əliyeva Aydan Yaşar qızı, baxın. Evləri sökülüb, yəni qalmağa yerləri yoxdur. Ocaq qalıyıb, evin ətrafında toplaşıblar. Bu günləri, demək, icra məmurları, Yasamal icra məmurları, iki dənə mülkiyyətçinin işi məhkəmədə olurlar. Biri fevralın 20-si, biri də fevralın 27-si məhkəmə prosesi olduğu halda bugün fevral ayının 18-də fürsətdən istifadə eləyib Bakı Şəhər İcra Hakimiyyətinin Nəzarət Təftiş Şöbəsinin rəisi Zülfəli İsmailov, Cavanşır Yusifov, Yasamal rayon İcra Hakimiyyətinin nümayəndələri vasitəsilə demək, vətəndaşın evini söküblər. Hansı ki, məhkəmədə olan təqdirdə mülkiyyətçinin mülkiyyət toxunulmazlığı var. Hüquq mühafizə orqanları tərəfindən onun mülkiyyətinin toxunulmazlığı qorunmalıdır. Lakin fürsətdən istifadə edib ayın 20-si məhkəmə prosesinə qədər dözməyiblər və mülkiyyətçinin evini uçurub dağıdıblar. Biz indi Ədliyyə Naziri Fikrət Məmmədova müraciət edirik ki, icra məmurlarının bu öz başına hərəkətlərinə bir qiymət versin, hüquqa bir qiymət versin. Yəni icra məmurlarının vətəndaşın işi məhkəmədə ola-ola, mülkiyyətçinin işi məhkəmədə ola-ola hansı məqsədlərlə gəlib bu evi söküblər? Onların nə ixtiyarı var ki, iş məhkəmədə ola-ola mülkiyyətçinin evini söküblər? Baxın, mülkiyyətçilər küçədədirlər. Bu qədər qanunsuzluqlar. Prezident hər dəfə çıxışlarında deyir ki, vətəndaşı narazı salmayın. Bunlar heç vətəndaşı da, prezidenti də saymırlar. Prezidentin dediyi sözlər özünə qalır. Prezidentin dediyi çıxışlar elə kağız üzərində qalır. Televiziya ekranlarından səslənir. Amma heç bir məmur bütün onun çıxışlarına əməl eləmir. Verdiyi sözlərə, vəhdlərə əməl eləmir. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olun.